Əfqan Sadıqov, AzərTV Informa agentliyinin təsisçisi və baş direktoru. Əzizov həmişə narahat olub, həmişə də narahat Cəlilabad əhalisi, cəmaatı çox uyanıqdır, belə deyək. Amma son bu gəldiyi dövrdən Cəlilabadda insanları yaltaqlığa, nə bilim, mütiliyə öyrəşdirir, alışdırır, Cəlilabad cəmaatını üzbəz qoyur. Kimsə onun haqqında bir fikir deyəndə, tənqid edəndə olduğu tənqidləri, yəni şər böhtün yox, olduğunun hələ bəlkə də mində birini deyəndə ki, sən bunu filan çağırıb yanına açıq, konkret. Deyir ki, sənə nə lazımdır, istəyirsən hansısa bir qohumların, yaxınların adını bir idarəyə yazdırın, pensiya kartı, maaş kartı olsun cibində. Bir, oradan buradan bir hörmətlə deyərəm, tapışıram idarə rəhbərlərinə, hörmətinizə eləyirlər. Yox, görür ki, bu adam sözünü deyir, heç bir şey istəmir. Bu, artıq dövlət qanunlarını, ölkə rəhbərinin, necə deyirlər, göstərdiyi kimi bütün məmurlar xalqın xidmətçisidir, deyir. Mən özüm də o başdan. Doğrudan da artıq insanlarda belə bir fikir yanar. Ya ölkə rəhbəri yalan mı deyir, gücü çatmır dediyi sözlərin, əmri verdiyi əmrlərin göstərişinin üstündə durmağa, yoxsa bu artıq bu xırda məmurlar, Əzizov kimi, nazirlər kimi məmurlar artıq ona xəyanət mi edir, yoxsa qruplaşmalar yaradırlar, belə deyək. Mən o haqqında da söhbət edəcəm ki, Əzizov artıq hansısa qruplaşmanın, belə deyək, konkret, deyir ki, mən prezidenti artıq nə saymıram, mən ondan qorxmuram, mən Kərəm Əsənovu təkcə onu dinləyirəm, onu, belə deyək, qulluq mu eləyirəm, yoxsa onun arxasında mən ondan belə. Mən... Hadisənin, gəl keçin, hadisənin baş verdiyi məqama necə oldu? Mən Cəlilabad haqqında yazılar yazmağa başladım, olduğu şeylər tənqid edim. Sonra Əzizov məni bu dəfə çağırdı ki, Əfqan, gəl dost olaq, bütün rayonu verirəm sənə, kimdən nə istəyən yaz, bu sadəcə mənə toxunma, bilirəm yazın da var, cəsursan filan filan filan. Sonra indi bilmirəm ki, onun yanındakı işçilər mi, özü mi, nə qərara gəldi filan. Sonra başladı ki, mənə xəbər çatdırdılar ki, artıq sənin haqqında kompromat toplayır, sənə torba tikməyə hazırlayırlar. Özü də bir kitabə demişdi ki, mən torba tikəndə otağımda tikəm. Özü yanımızda bir kitaba şahid olur. Demək, mənə çağırdılar ki, Cəlilabad adlı səhifənin, deyirlər ki, yön işlədən sənsən, onlardan bilirsən. Əziz Cəlilabad adında orada bir saxta mikrofon var, belə deyil. O güya sənsən, filansan, dedim məllim, lazım olan bir sözü mən onsuz da öz istədiyim adlan deyirəm. Nəsə belə başladı, dedi ki, artıq bütün idarə rəhbərlərinin hamısında belə fikir formalaşıb ki, Cəlilabad haqqında gedən yazıları sən verirsən, sən nə bilim, nə edirsən, sən çox səhifələr işlədirsən, filan belə. Demək, avqustun 9-unda İcra Hakimiyyətinin yanından keçirdim binasını. Qapıda mühafizəçi polis gəldi ki, müəllim sizi, Malik müəllim deyir ki, başda sizi görməzdir. Mən yuxarı qalxdım, qəbul şöbəsində. Belə bir-iki dəqiqə keçmişdi, başda çağırdırdı səni. İçəri keçdim, söhbət düşdü oyundan bölünüm. Heç belə bir ciddi bir söhbət də olmadı, amma hiss edirdim ki, gözüm monitordadır, qəbul otağına baxır. Bir 15 dəqiqə kimi söhbətimiz oldu, sonra qayıtdı ki, hə, yaxşı nəyəsə, sağlaşdıq çıxanda. Çölə çıxanda gördüm bir nəfər xanım orada durdu ayağa mənə görən kimi 15 saatdir girmişsən içəri, səndən başqa bir adam yoxdur, filandı, filandı, filandı. Biraz hakim saldı. Mən də məsələnin nə olduğunu hiss etdim. Çünki mənə xəbərdarlıq eləmişlər ki, sənə torba hazırlayırlar, belə deyək də torba əməliyyatı. Mən döndüm Malik müəllim. Dedim Malik müəllim, torba buna deyirlər. Malik Şərbətov icra hakimiyyətində başçının köməkçisi. Dedim torba buna da yox, vətəndaşın şikayəti var falan var. Mən artıq məsələnin nə yerdə olduğunu başa düşdüm. Oradan uzaqlaşmağa çalışdım. Gördüm arxamca zəng vurdu Malik Şərbətov özü. Polis sağlığın, vətəndaş öldü, nə bilim, təcili tibbi yardım, lan gözlüsü ölsünlər bilən. Sonra nəsə mən getdim şöbəyə. Məndən tələb elədilər ki, Əziz Cəlilabadlı kimdir, Cəlilabad səhifəsini, nə bilim, belə filan. Uzun söhbətdən sonra orada bir nəfər də mənim arxamca gəldi, tanınmış adam idi. Nəsə bu söhbət belə bağlandı. Əfqan bizim haqqımızda yazmasın, müəllimə toxunmasın, filan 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 bu söhbətdən. Sonra mən də belə deyək, bir vətəndaş olaraq, bir mətbuat nümayəndəsi olaraq gördüm ki, eşidirdim ki, artıq Əzizov ona qarşı kim tənqidi, belə deyək də, yalan, böhtan, şər yox, kim olduğu kimi tənqid edirsə, onu çağırır açıq-açığına, qorxmadan, çəkinmədən deyir ki, uşaqlarım var, məktəbə gedir də, bilirsən də geri qayıtmaya da bilərlər. Cibə narkotik atıb, maşına narkotik atıb, səni rəisə edərək içəri qoyar falan. Belə qorxmadan, çəkinmədən artıq nə edəcəyini, bunu nə cür, belə deyək də, zərbə vuracağını açıq dilinə gətirir. Mən də oradan harcısa bir 10 saat yaxın şöbədə qaldım, mən də evə gəldim, sonra bir material hazırladım ki, mən ölümdən qorxmam, ölənə kimi də qorxmayacağım. Axı, niyə qorxmayacağım? Bu ölkədə sərbəst, belə deyək, hər Konstitusiyanın 158 maddəsi var. Ölkə rəhbəri də deyir ki, hər bir vətəndaşın, belə deyək, ayrı-ayrılıqda prezidentiyəm, onların konstitusiyalarının, hər bir maddəsinin qarantiyəm, bütün məmurlar xalqın xidmətçisi olsun, olmalıdır.
fikir azadlığı varsa bütün azadlıqlar deyir var. Bəs necə var ki, əziz ol, açıq-açına bildiyin elin öz başınalığı. Bütün rayonlarda da çox güman ki, başlılar bu oyunlardan çıxır. Amma mən deyirdim ki, əziz ol, bunların artıq bir yerdə tutulası, bir tərəzə qoyulası deyil. Azərbaycan bütün başlıları, bir tərəfə əziz ol, bir tərəfə çox güclü arxası var, göründüyü kimi. Özə deyir, heç kimdən qorxmuram, qohumları, planları. Elşət Təhəməzov bizim rayonda sportu olunmasının rəhbər edir. Onu da bəzi yollara vadərlər. Amma Elşət Əhməzov ona getmədiyi üçün ona da dediyimiz kimi şərbətdana başladılar. Elə oldu ki, Elşət Əhməzov öz mən material da hazırlı bir sayta yerləşdirdim ki, Əzizov şəhidin qan pulusundan gözünü yəyib ki, çağırıb deyir ki, 11 min verilir kompensasiya dövlət ayırıb, onun 1000 manatını gətirib tutub verməli. Bu da dinləyə verməli, axı bu olmaz. Nəysə, Cəllabad Uzun Təpə kəndində qum karyerini alıb, bilməm, traktorçının yoxsa ekskavatın sürücüsünün adına sənədləşdiriblər 2 milyon manata. Cəllabadda küçələri qazırdılar kanalizasiya. Orada demək, hər maşın gəlirdi, kamaz yüklərdi, 10 manatdan satdırırdı. Yəni bu Əzizov haqqında onun yediyi artıq rüşvət qoruruq, korrupsiya haqqında danışılasıdır. Çünki artıq adət alınmalı, belə deyək. O, bu ustasıdır bu işin. Mən də keçən dəfə bir dəfə yazdım ki, əziz ol, artıq cəmaat səndən su, çörək, nə bilim, palçıq, asfalt, buraxdılar səni öhdə, özün bilərsən, necə istəyirsən elə. Sadəcə sən bir nəfər təmin etdiyi üçün Cəllabadın o Petrovka deyilən keçmişdən bu vaxtdan bir ərazidə, orada bir oğlanı saldıra şöbəyə, onun üzünü saqqalı əlləri ilə yoldular, bir-bir çıxartdılar. Ona elə bir zülüm elədilər ki, yaz ki, əziz oldan heç bir, nə bilim, bir işim olmayacaq bundan sonra falan, nəysə. Kim bir söz deyir konkret? Artıq Cəllabadı yazmış sicillə göndərib. Cəllabadı vəhşi qəlbə. Ölkə rəhbərini tanımır. Mən açıqdıram. Ölkə rəhbərini tanımır, qorxmur. Deyir ki, mən onu saymıram. Mən Kərəm Həsənovu bir dənə özümə böyük hesab edirəm. Kim nə deyirsə deyir, qarşı çağırır, açıq. Müharibə əlili, nə bilim, iştirakçısı, qoca uşaq böyüdmür. Bir adam ki, bir neçə il əvvəl Cəllabad icra hökumətinə çağırıb bir qadını şərir tutdurdular, həbs elədilər. Bu insandan mən heç nə gözləmirəm. Əgər Cəllabad qadını şərir tutdurursa, Qarabağ əlli bilmir, böyük bilmir, kiçik bilmir. Hamısına dedik, gedinə bilsinlər. Elşad Təhməzova, Axtisəyim Şadlıq Sarayının yanında 3-4 nəfər silahlı hücum elədilər. Yüzlə qaçdı canlıqda. Əzizin adamlarıdır. Nə vaxtlarım? Harca biri, onlar bir küçə ayaqda təxminən. Daha yaxşı deyər vaxtında. Bəs sizə qarşı açılan cinayət şey, hal-hazırda nə yerdədir? İstintaq bağlandı, verilir məhkəməyə. Sabah birinci gündür, belə deyək də, məhkəmədir 21-də. Məhkəmədir. Mənə xəbər veriblər ki, dedilər ki, orada 1-2 nəfər artıq 1-2 maddədə hazırlar, sənin xəbərin yoxdur. Gələn kimi Əzizov ciddi tapşırıb ki, mən artıq bu adamdan şəxsi, çünki mən orada yazmışdım ki, Əzizov Cəllabadın müasir Yezididir. Faktlarla yazmışam, nə olduğu kimi yazmışam. Əzizov öz xəstə həyat yoldaşını niyə öldürdürüb, onu da yazmışdım. Əzizov ver ki, mənim həkimə, sizin həkimə sübut elə ki, mən öz həyat yoldaşıma toxunmamışam. Yəni, bu qanun yolla mənlə mübarizə aparsın da. Niyə görə, nə bilim, cibə narkotik atdıracam, nə bilim, filan eləyəcəm, bir nəfər gəlir durur, 3 nəfər də şahid tapır. Şahid də kimdir? Cəllabad rayon icra hakimiyyətində birinci müavin, Vidadi Dövlətov, Dürdanə Əliyevə müavin. O cinayət işinə ilə bağlı, dövrünə. 127-ci maddə dövrümü ilə 6 nəfər şahidi var. Şahidlər də kimdir? Münasib Həsənov, orada Dürdanənin müavinidir. Malik Şərbətov, başçısının kimi. Yəni, çağırırlar, şəhərlər, şahidlər də hamısı yenə adamlar. Vidadi Dövlətov. Rayon, demək, təhsil şöbəsinin uzun müdür işləmişdi. Orada yeyintilərlə bağlı faktlar olmuşdu. Güya ki, Əzizov onun faktlarını ört-basdır eləyib, özünə elətdirdi, pulu yedən Əzizov mənimsədi. O faktlar məndə var, hansı kənd məktəblərinin üstünə atdılar, faktlar məndə var, naziriyyə də göndərmişdi. Yəni, bütün idarə müdirlərini Əzizov özündən asılı vəzifə salır. Hamısını vurur bir-birinə, özdə çox gözəl belə də torbaçı adamları var, torba üzə duran adamları var. Demək, hansısa bir siyasi partiyanın rəhbərlərinə, rayonlara gələndə, vətəndaşlara bağlı görüşü gələndə bir maşın yumurta pomidor hazırdır, pomidor yumurta atanlar da hazırdır. Yəni, Əzizovun çox gözəl arxası var, yuxarılarda da, aşağıda da yumurta pomidor atan adamları da var, üzə duran adamları da hazırdır. Bu artıq qolu zorluq eləyir, qolu zorluğun Allahsız həddinə gəlir. İndi hal-hazırda, bax, belə deyək də, sizin tutulma şansınız varmı sabah kimi məhkəmədən sonra? Əlbəttə ki, Əzizov göstəriş vermişdir rayon məhkəməsinə, prokuroruna, rəisinə ki, nə olur olsun bu adam içəri tutulmalı. Ola bilsin, mən təzim bu yaxınmaqda gedərəm, çünki mənim haqqımda elədiklərimi çoxallandırlar, ölkə rəhbəri də məlumatı var. Yəqin ki, prezident aparatının Əzizova qarşı fikirləri artıq mənfiləşib. Get-gedə
mən burdan gedənə qədər bu adam içəridə həbs olub tutulmalıdır. Bu adamı göstərmək üçün mən artıq deyir şəxsi maraqlar. Mənə deyir.